Barmaq izi ağlınızdan xəbər verir. Alimlər iddia edir ki, güclü tərəfləriniz, davranışlarınız və zəkanız barmaq izinizlə aşkarlana bilər. Sakit və balanslı bir təbiətə sahibsinizsə, barmaq iziniz qövs formalıdır. Belə insanlar çox rahatdırlar. Yeni nəyəsə başlamaq, ilk addımı atmaq bəzən çətin olsa da, bu adamlar ünsiyyət problemi yaşamaz. Barmaq izinizdə əyri xətlər varsa, bu sizin enerjili, canlı, pozitiv və özünüzə güvəndiyinizi göstərir. Dostluqlarınızda sarsılmaz sadiqliyi nümayiş etdirirsiniz. Əgər barmaq naxışlarında əyriləriniz varsa, həm də inatkar təbiətiniz var. Tənbəllik çox bəyənmədiyiniz bir şeydir, çünki siz bunu uğursuzluğa doğru ilk addım kimi görürsünüz. Əgər qıvrılan barmaq iziniz varsa, şəxsiyyət xüsusiyyətləriniz bir qədər tənha olduğunuzu göstərir. İşlərinizi öz istədiyiniz kimi etməyə üstünlük verirsiniz. Tez-tez başqaları tərəfindən soyuq, egoist, uzaq və ya təmkinli kimi başa düşülə bilərsiniz. Əslində siz sadəcə müstəqilsiz. İstedadlarınız və zəkanız kəskin zehninizlə birləşərək demək olar ki, fikrinizi təyin etdiyiniz hər şeyə nail olmağa imkan verir deyə alimlər bildirib.